Salam, hər vaxtınız xeyir olsun. Hörmətli YouTube izləyicilərimiz, bugün sizə cəmi 32 min manata yol kənarı həyət evimizi təqdim etmək istəyirəm. Evimiz yerləşir Abşeron rayonu Məhəmmədli qəsəbəsi. Magistral yola cəmi 50 metr məsafədə. 1,5 sotda, yerdən də 5 daş hündürlükdə tikilib. Evin sağ və sol tərəfindən padvalına girişi var. Bir daha qeyd edirəm, əsas yoldan, asfalt yoldan cəmi 50 metr məsafə. Evin həyəti tamit daşla döşənilib, hər tərəfi yaşayış yeridir. Qazı, suyu, ışığı daimidir. Evin 50 metr məsafəliyindən 217 saylı marşrut xətti keçir və birbaşa Koroğlu metrosuna işləyən avtobusdur. Evin qiyməti cəmi 32 min manat, real alıcıya qiymətli indirim olunacaq. Bu evin dəhliz hissəsidir, dəhlizi və sanitar qovşağı istipoldan ibarətdir. Evimiz 2 otaq, 1 mətbəx və bir də sanitar qovşaqdan ibarətdir. Bu evin mətbəxi, evin 4 tərəfi də qoşadaşdır, kombi xətləri də çəkilib. Aboyları vurulub, polunun lakı çəkilib, altının betonu verilib, üstünün kəməri vurulub. Bu sanitar qovşağıdır. Sağda isə yerləşir evin qonaq otağı. Hər otağında geniş pəncərəsi var. Qiyməti bir daha qeyd edirəm. Cəmi 32 min manat, alıcıya da indirim olunacaq. Ucuz qiymətə tam təminli ev axtaran müştərilərimiz bu ürün gəlinən Allah xeyir versin. Market, məktəb evə çox yaxın məsafədədir. Evin sənədi isə bələdiyyə qeydiyyat yoludur. Bu qədər, videomuz bitdi. Sona qədər izlədiyiniz üçün təşəkkürlər.